Bir gün İsa Peyğəmbər bir şəxslə yola çıxdı. Yola çıxdılar, gəldilər, çatdılar bir yerə. Çatandan sonra İsa Peyğəmbər həmən şəxsə dedi, ged yaxın kənddən bir çörək gətir, yey. Həmən şəxs getdi, 3 dənə çörək götürdü. Gəldi İsa'nın yanına, gördü İsa Peyğəmbər namaz qılır, o çörəklərdən birin gizli yedi. Onu yiyib qutarandan sonra İsa Peyğəmbər namazı qutardı, qayıtdı, buna neçə dənə çörək gətirmişsən? Dedi, 2 dənə. Dedi, 3 idi, yoxsa 2? Dedi, 2. Dedi, dəqiq deyirsən? Dedi, bəli. Yaxşı. Dur, dur, gedək, yolumuzu davam edək. Gəldilər, çatdılar bir yerə, yol gedirdilər, çıxmışlar ilə. Bir dənə ceyran, ceyranı tutdular, kəsdilər, halaldı dəti. Kəsdi, kəsəndən sonra yedilər, sümükləri ki, deyil, qalmışdı. Dedi, bir dənə sənə istəyirəm, möcüzə göstərin. Da İsa möcüzə göstərir, ölünü dirildir, dedə bilirsiniz. Dedi, sən diyan qıraqdan, bax gör, mən nə edirəm. Dedi, baxıram. İsa əlin qaldırdı, nə dua elədi, nə inədi? Bir də onu gördü ki, o sümüklər cana gəldi, ət ətrafın bürüdü, təzdən oldu ceyran, qalxdı ayağa, çıxdı getdi. Dedi, gördün bunu? Dedi, gördüm. Dedi, çörək neçədən idi? Qayıtdı ki, 2 dənə. Yenə də bu ayınmır. Davuət bəsdir də, sənin qabağında ceyran dirildir bu, bilmir neçədən çörəkdir, yenə ayılmadı. Dedi, yox, 2 dənə. Dedi, yaxşı. Biraz keçdilər qabağa, keçəndən sonra qabağa 3 dənə küp çıxdı, içi dolu qızılla. İsa Peyğəmbər baxdı o küplərə, baxandan sonra dedi, biri mənim, biri sənin, biri də o çörək yiyənim. Baxdı İsa'ya, dedi, onu hələ mən yemişdim. Onu hələ mən yemişdim. İsa Peyğəmbər dedi, bu 3 dənə küpün hamısı sənin, mənə bu lazım deyil. Götür bunları, bizim dostluğumuz tutmaz. Sənlə dost olmaq deyməz. Sən Allahıvı, imanıvı satırsan bir dənə çörəyə, küp qızıla, nə yol çıxım sənlə? Bir yaxşı sağ ol. Deyir, İsa Peyğəmbər bunu qoydu, çıxdı getdi. 3 nəfər deyib, başqa şəxs gəldi. 3 nəfər deyib, başqa şəxs gəldi, deyib, gördü ki, bu şəxs qızıl küplər bunun yanında. 3 nəfərdir bunlar, dedi, gəl birləşək, bunu öldürək. Onsuz da bu 1 nəfər neyəcək bizə? O 3 nəfər bunu öldürdü. O küpləri götürdü. Ondan sonra o 3 nəfərdən ikisi birinə qayıtdı ki, get bizi üçün çörəyə gətir, yeməyə gətir, yey, sonra buradan çıxaq gedək. O 3 nəfərdən biri getdi çörəyə gətirməyə, ikisi qaldı. O 1 nəfər getdi çörəyə götürdü, yeməyə götürdü, fikirləşdi ki, bu yeməyə qoy zəhər qatın, o 2 nəfər ölsün, o mənə qalsın. Bu, bunu fikirləşdi, o 2 nəfər də oturdu, bir-biri ilə fikirləşdi, bəlkə bu qayda necəm, biz də başqa iş görək, dedi, niyə, o gəlsin, biz də onu öldürək. Dedi, yaxşı, həmən qayıtdı şəxs, o 2 nəfər onu öldürdü, sonra bunlar yeməyə yedi, bunlar da öldü, 4-ü də öldü, İsa Peyğəmbər qayıtdı. Qaydanda gəldi, gördü, 4 nəfər, 4-ü ölüb. Dedi, bax, dünya budur. Dünya budur. Dünya hərisi belə eləyir. Dünya dünyaya aşıq olanı, dünyaya görə imanın, Allahın, dinin satanı bugünə qoyar. Xəsrət dünya və ləxirə. Həm dünyası çıxdı əlindən, həm ahirəti çıxdı əlindən. Bəli, dünya budur, bundan başqa bir şey deyil ki. Başqa şəkildə Allah bunu bizə göstərir də. Axırda nə verir bizə bir dənə dünyadan gedəndə? Kəfən. O da onun misalıdır da. Sadəcə olaraq biz bunu həmişə görmüşük, bu daha bizə adi gəlmir. Deyir, elə belə də olmalıdır. Biz bunu adiləşdirmişik. Biz başa düşmürük ki, dünyadan gedəndə bir dənə kəfənlə gedəcək. Qutardı, getdi. Dünyanın sərvətin ki, yığmışdım özümdən, sərvətin qoyub getməliyəm, bu qanundur. Bunu şahlar qoyub gedib, dünyanın sultanları qoyub gedib, həmən dünyanın sultanların qoyduğu, getdiyi mülkə indi sən sahib olmuşsan ki, bir dönəmdə gələcək, sən geyəcəksən, başqaları sahib olacaq. Başqa bir şey yoxdur ki, onlarsa indidən göndərim də Allaha. Göndərim Allaha, Allah orada versin də mənə.
Niyə saxlayıram özümdəki? Özümdə qalsa başqasının olacaq. Özümdən versəm özümün olacaq. Bu budur, qutardı getdi. Başqa bir şey deyil. Kimdirsə belə deyil, mən hazıram sübut edeyim. Başqa sözləri deyə bilərəm. Dünya belədir.